Salam Sara xanım. Salam Araz Məli. Necəsiz? Hər şey yaxşıdır? Hə, hər şey yaxşıdır. Siz necəsiz? Mən də əlayam. Sağ olun. Amma dünən biraz narahat göründünüz. Nəsə olmuşdu yoxsa? Yox, heç nə olmamışdı. Hər şey yaxşıdır. Siz narahat olmayın. Salam əleyküm. Necəsiz? Salam əleyküm, nalarını yox. Qardaşım, sən 5 dəqiqə bir daha bağışladın söhbətimiz var. Necəsən qardaşım, nalarını yox. Salam açıq, sən alma görürəm, bir də almadan qonaq elə demə. Olar? Neymişsən, nəsə fikirlisən? Dur. Salam açıqlıqdır. Səndən nə əcəb, yoxsa? Mən fikirliyəm. Sözün düzü bir iş var, Kamran. Olur, demək də istəyirəm, deməsəm dəli oluram. Kişilikdən də öl deməliyəm də sənə, bildirməliyəm. Nə məsələdir, nə oldu? Bir sənin nə məsələdir? Bu qız sizin Bakıdan gələn gəlindir. Öldürmədir.
Diqqətlə bax. O saradır. Biz bura aradır. Həmin yerdir. Kişi də ona pul verir. Bu kişi kimdir? Bütün kənd bir şəkillərdən danışır. Sən məndən söz almaq istəyirsən. Mən borc bildim özümü sənə deyim ki, bir şəkillər kənddə gəzir. Bilirdim sənə xəbərin yoxdur. Başa düşdüm sən. Telefon ver mənə bir dənə, dəqiq baxım. Bax, dəlimdə görürsən də şəkili. Ay, Mehman, sən mənə tanıyırsan, mən səni tanıyıram. Özə yaxşıdır. Hə? Ver telefonu, mən dəqiq bax. Eşidirsən, məlim, sənə söz deməmişəm, sən indi hövsələdən çıxırsan. Deyəndən sonra mənə salarsan... Telefonu ver bura. Ver telefonu. Eşidirsən, biraz səbirli ol, təmkinli ol. Hər şeyi ayıq başına eləyərlər. Telefon ver bura. Dərsiniz bitib, yoxsa elə var? Dərsim bitib. Təsadüfə bax. Mənim də bir dərsim var. O da hələ birazdan başlayacaq. Lap yaxşı. Əgər istəsəz, bufetdə çay içə bilərik. Həm də senari haqqında danışaq. Səhər Tahir müəllim zəng eləmişdi. Dedi, hazırlaşırsınız. Dedim, narahat olmayın. Mən evə getməliyəm. Başqa vaxt inşallah. Eybi yox. Qalsın başqa vaxt. Problem yoxdur. Qalsın başqa vaxt. İstəyirsiniz, sizə ötürüm. Mən özüm gedərəm. Sizin də dərsiniz var. Siz qayıdın məktəbə. Bitirsin. Sağ ol. Mərhaba, sənə dedim axı səbirli ol. Sən birdən gedərsən, içindədən zibilə salarsan özünü. Belə şeylərdən öfə adam öldürməzlər. Səbirli ol hər bir şeydə. Yürə verirsiniz, verin. Yürü, bax. Telefon var. Mən başa düşdüm. Aydındır. Öz məsələmdə özüm də həll eləyərəm. Sabır mənə. Yəqin, səbirli ol. Hələ mən sənə onu başa salıram, öldürmək üçün demirəm, ey sənə. Türməyə getmək istəyirsən, hə? Mən bilirəm nə edirəm. Onsa çoxdan bizi bir yabr eləmişdi. O həyasızca bu evə gəlməyini də bilirəm. Hansı məqsədlə gəlməyini də bilirəm. Necə bir yabır elədiyini də bilirəm. Mecazı vermərəm. Mənim evimin içində əxlaqsızlıq eləcəm. Ver mənə. Neyəcə? Ver də. Yox. Gedərsən, özümüz zibilə salarsan, türməyə düşərsən. Mən də düşərəm dedikoduya. Biraz səbirli ol da. Elə arvatdan ağzını qalıb deyənə. Bugün deyil də. Gətirib həyasın birini soxub evə. Qaldırıb qoyub başımızın üstünə, kəndi içində barmağla göstərirlər. Kimə görə? Həyatsıza görə. Arsarsız məktəbdə də işləyir. Onun verdiyi tərbiyədə nə olacaq, hə? Heç. Heç eybi yox. Mən bilərəm, nəyini yərəm. Mənə də Kamran deyərlər. Tək nə şiirsin? Bunu bir dənə mən də alma soyum. Kamran! Sənə mənə zibilə salacaq, bu. Gedin, gedin, soxun bir-birinizə. Axmaqlar. Niyə yedin oğlum? Sən mənə dur. Sənin işində öl. Başqa söhbət. Yaxşı uşaqlar. Siz gedin Allah amanında.
gördün de biabır eləyib bizi. Harda da? Harda dur? Harda gizlənmisən ha? Ha? Nə bax? Nə olur? Tövlə qapısı çırpırsan? Ha? Sən nə baxırsan? Yeri çıx get. Harda dur? Harda gizlənmisən onu yerdədir. Ağzımın danışığını bil. Ver bıçağımı mənə. Gör deyirəm. Harda da? Harda gizlənmisən ha? Yerini diginə. Biabır eləyib bizi kəndin içində. Xəbərin var. Canla qurban olun evə qansam. Bütün günahlar anandadır. Gərək əvvəldən o avaranı evə soxmayardı. Sən kimsən? Yaxşı eləmişəm. Kimi soxmuşam evə, kimi soxmamışam. Bu mənim öz işimdir. Bu da mənim öz evimdir. Başa düşdün? Gəlin sən dinmiri. Gəl otur mənim boynumda. Utanmırsan, bıçağı verib əlivə. Gəlin sən. Elə sən nə deyirsən, düz deyirsən. Anandı günahkar. Haradadır? Harada gizlənmişsən? Ellən qabağından yığışdıra bilmir onu, biyabır eləyib bizi. Sən xəbərin var, hə? Bəhsidir. Dövdə armadığı da çıxma evdən. Utanmırsan, ananın evinə bıçaqla gəlirsən, hə? Vicdansız. Ay, arba, bilirsən heç nə inirsən sən. Bilirsən kəndinən biyabırçı yerində, əlbəl pul olan yerdə görüblər onu. Hə? Bilirsən nə inirsən? Dedə, de. Mənim kimi abırlı İsmətli gəlib qalıb evsiz eşiksiz. Ana umudunda. Bəhsidirin. Bəs, çıxın, çıxın gedin bu evdən. Utanmırsan, hə? Utanmırsan, hə? Çıxın. Kəndin ən biyabırçı yerində görüblə onu pul verən yerdə. Heç bilirsən nə deməkdir bu? Xəbərin var sən? Nə inirsə xəbərin var? Haradadır? Evdə gizlənmiş onu, hə? Ayandadır? Evdə yoxdur. Çıx, çıx. Dəhsən. Çıx, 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 ayalı bak, deyirəm. Kamran! Gərək getməz deyək. Əlində bıçaq var idi. Birdən Zeynəb müəllim məni öldürsə? Dəlisən? Nə öldürmək? Qorxma. Kamrandır da. Nə bilmək, heç ürəyim rahat deyil. Neçə gündür Sara müəllimə də gözmə pis dəyir. Görürsən, bunlar hamısı Sara müəlliməyə görədir. Sən niyə bacından soruşmursan, hə? Görmədin. Soruşdum da cavabını da sən eşitdin. Sara müəllimə gəlir. Gəl, gedə özümüzü şübhələ aparmayaq. Qoy şübhələnməsin. Bəlkə, bəlkə özünə deyək, qorxanmı birdən başına nəsə pis hadisə gələr. Bəs bayaqdan deyirsən ki, heç olmaz, özüm bilirəm. İndi də deyirsən, qorxuram. Sən nə bilirsən? Sən nəsə bilirsən, amma mənə demirsən. Amma ki? Bilmirəm, mən heç nə bilmirəm. Hər ehtimala deyirəm, birdən başına nəsə pis hadisə gəlməsin deyə. Yaxşı, gəl, gedək. Gedək, gedək. Kamran, sakit ol, yoxdur evdə. Bıçağı al əlinə. Kamran, ver o bıçağı mənə, görürsən ki, yoxdur evdə. Qan salma evə, ver onu mənə. Haradadır o, hə? Haradadır, kəndi içində çıxa bilmirəm onun üzündən. Biabır eləyib məni, haradadır o? Bilmirəm, dərsdədir. Yeki oğlansan, hə? Bıçağı ver mənə. Bircə türməyə düşməyin qal. Ana! Ana! Ayla! Ayla! Canım kızım, qorxma! Ayla, qorxma! Qorxma qızım, qorxma mənim balam, ağlama. Qorxma, qorxma. Onu mənim qorxma, qorxma. Qorxma mənim balam, acımısan? Heç nə olmuyor, nə olacaq, heç nə olmuyor. Kamran əmi biraz əsəbləşib, biraz əsəbləşib. Anan indi gələcək, gidib oyuna danışacaq, hə? Yaxşı? Mənə anama deyib bu sözləri. Anamı öldürək. Yox, öldürmək nədir? Qorxma. Heç kim ananı öldürə bilməz. İndi gələcək, yaxşı? Qorxma mənim balam, gedək. Gidək yemək ye. Bax, yemək yeməsən, anamız bizdən küsəcək. Gəl, gəl, ağlama, qorxma, qorxma. Gəl, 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 gəl mənim balam, gəl, gəl, ağlama, ağlama. Ağlama qızım, ağlama, ağlama Kamran. Mənim balam. Kamran, qurban olum dayan. Kamran, qurban olum dayan. Kamran, at o bıçağı, yalvarıram. Öldürəcəm onu, bir abur eləyib bizi. At o bıçağı, öldürəcəm yalvarıram, onu. Yalvarıram, Kamran! Onu öldürdürər.
Kızım. Necesin? Ne oldu? Hı? Gözüme bir ter değersin. Hı. Ata. Hı. Bir şey desem, söz verirsen ki aramızda kalacağım. Anama, Elnara'ya demezsen ki. De korkma. Narahat olma. Bugün biz Zeynep Məlimgil'den çıkanda Kamran'la Firuze geldi. Kamran'ın elinde bıçak varıydı. Özü de çok əsəbiydi. Elə bil kimisi öldürmək istəyirdi. Kamran'ın elinde bıçak varıydı deyirsən. Belki elə belə elinde bıçak olur. Ha? Yox ya ata, ne elə belə? Deyirəm ki, əsəbiydi. Elinde de bıçak varıydı. Zeynep mənim de bizi tez gönderdi ki, oradan çıxaq. Mən de məktəbdə tez-tez eşidirəm ki, onlar Sara müəllimənin onlarda qalmağını istəmirlər. Neydi? Sağ ol səni, Kamran. Neydi, selə düz eləyib. Ters kızı ters. Özündən başqa da kimsiyə xeyri dəyməz. Ayıb deyil sənin üçün. Niyə müəllim haqda belə danışırsan? Kız. Elə sənin mənə bu cavab qaytarmağın qalmışdı. Hadi, keç evə. Get dərslərlə məşğul ol. Bunun mənə ağıl verməyinə bax. Nədir? Bəlkə düz danışmıram. Böyük ev satılsaydı, İndi hamımız bir bəy balası kimi yaşayardıq. Daha belə sürünməzdi. Abrın hayan olsun. Evsiz, eşiksiz qalıb elə bil. Çöllərdə qalıb. Əl çək onlardan. Əl çək o evdən. Əgər Aytan dedikləri düzdürsə, gedib baş çəkmək lazımdır. Bəlkə doğrudan da başlarında bir iş var. Görünürlə, Səmədin dedikləri ilə düzgün imiş. Bəs bilmirdilər, onu gətirib evə soxanda axır da belə olacaq. Öldürəcəm sə, biyabır elədin bizi. Axırın çatım, axırın. Yenə başlama, başlama yenə. Soxdu papağımızı yerə, biyabır elədin bizi. Hey yassız. Başlama. Bırak ver mənə bıçağı. Bıçağı ver. Kamran qurban olma. Sakitləş. Yaxşı. Özü vələ. Bir izah elə də. İzah elə. Nə olub axı? Bir başa sal görək nə olub axı? Kamran. İzahını ver. Ah, yassızdan ötürü dəyməz. Dəyməz. Diyandı. Əgər sənin bir barmağın o qıza dəysə, ömür boyu səni bağışlayacağım bana. Eşdirsən. Kamran. Sakitləm. Onu de. Şəkil, otel, nə durmuşsan? Hə? Sən burada nə inirsən, hə? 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 Haradır bura? Sənin burada nə işin var, hə? Nə işin var? Bunlar kimdir axı? Niyə bunu belə eləyiblər, niyə? Hə, niyə belə eləyiblər? Sən kimliyi üzə çıxartmaq üçün, sənin kim olduğunu göstərmək üçün. Həyasız, bu yalancıdır, həyasızdır. İnanma buna, ayağına inanma buna. Başdan ayağa yalan danışır. Ona bax, hey. İşə salacaq bu bizi. Elə bil otellərdən şəkil çıxan Zeynəb xanı. Bu yox. Danışığına bir. Kızım, Sara, sen dedin ki Fərhaddan mesaj gəlib. Xəstəxanaya gidəcəksən, xəstəxananın qabağında o adamlarla görüşəcəksən, onlar sənə pulu verəcəksən. Bəs budur. Başa düşmürəm də mən. Ağlım itirəm, o tel nədir? Yanınızda oldu söhbət, düzdür? Yanınızda oldu söhbət. Mənə mesaj gəldi, hə? Mesaj gəldi, dedilər ki, gəl xəstəxananın qabağına pulu götür orada, düzdür? Mən də getdim. Onlar da sonra zəng elədilər ki, dedilər ki, ora gəlmə, gəl qaldığımız otelin qabağına. Mən də getdim ora, vallahi mənim heç nə xəbərim yoxdur. Niyə mənim şəklimi çəkiblər? Qurban olun, sakitləşin. Dəymə.
dəyməz. Hə, nə oldu bəs? Onların suçu dəyməz. Deməyəcəklər ki, Fərhad... Fərhad gələndən burada sən yox idin bəs. Nə oldu? Sən gələn kimi Fərhad çıxdı üzə. Hə? Bunlar hamısı buna oynadı. Başa düşürsən, cəhənnəm ol. Cəhənnəm ol, 3 dəqiqə bax. Bitirəm sən, cəhənnəm ol, bəs. Qorxma, mən balam, qorxma, qorxma. Otur, qorxma, bax, mən yaxşıyım. Qorxma, hər şey yaxşıdır, mən balam, hər şey yaxşıdır, qorxma. Yaxşı, sakit ol, mən balam. Özü, əl al. Su gətirəm. Əl al özü, sakit ol. Mama, heç nə olmayacaq. Asma, heç nə olmayacaq, sakit ol. Sən məni saymırsan, Kəmran. Bir araşdıraq görək nə olub da? Nə olub sənə? Bir danışaq görək nə olub? Heç, Aysa, heç mənim balam, heç bax. Bana heç nə olmayıb, bax. Heç, Kəmran, burada sakitləş, qurban ol. Qızım. Dəyməz. Bu həyasızdan ötürü özünü qana salmağa dəyməz. Qorxma, qızım, qorxma. Nənə sənin yanında. Heç nə olmayacaq. Heç nə olmayacaq, sakit. Sara. Sara, Sara. Axı sən mənə dedin ki, Fərhaddan mesaj gəlib. Gedəcəksən xəstəxananın qabağına. Bu otel nə idi? Bu nə söhbət oldu? Bunlar nə idi? Mən başlayıcılar. Ay, yox, vallah. Vallah, Kəmran, inanın da mənə. Allaha and olsun, məni göndərdilər ora. Mən bak dediyim kimi. Sonra dedilər ki, gəl otelin qabağına. Mən deyim, axı, mən nə bilim o oteldi? Mən nə bilim orada məni çəkəcəklər? Yalandı, bu lan hamısı yalandı. Başa düşürsən, gəlirsən, mən bilmirəm sən məqsədini. Rədd ol, rədd ol, cəhənnəm ol deyirəm sənə burdan. Eşidirsən, cəhənnəm ol, get bu evdə. Bu hamısı bir qurmadır. Hara gedirsən? Sara gəl bura, gəl, gəl, gəl. Mən bu evə sənə Kamran gətirir. Gəl, gəl bura deyirəm sənə. Gəl, telefonu ver, telefonu ver. Hansı ki o Fərhad, o nömrədən sənə zəng eləyib, ha. O telefonu ver mənə. Bir də o adamların yanına getmişdin, ha. Görüşünü, bax, onların da. Onların da nömrəsini ver, mən özüm araşdıracağım. Mən özüm araşdıracağım. Tez ol, tez ol. Mən sizə söhbət edəyim. Sarada heç bir günah yoxdur. Heç bir günah yoxdur. Ona oyun oynayıblar. Ona oyun oynayıblar. Ver. Sara, tez ol. Tez ol, qızım, tez ol. Tez ol. Hansı nömrəydi? Hansı? Budur, budur, bu. Bu, əlinə, əlinə başıydı. Dayan. Dayan. Məndən bir dayan. Sən çatma. Zəng çatmır. Mən sənə dedim də bunlar hamısı bu Sara xanımın oyunlardır. İnanma buna, inanma ayana. Başa düşürsən öz oğlun dura-dura. Durub bu yoldan keçənə inanırsan. Başa düşürsən? Axmaqlıqdır. Bunlar axmaqlıq adamsı. Bax verirəm sənə. Bax verirəm sənə. Cəhənnəm ol bu evdən. Eşitdin məni? Cəhənnəm ol. Mən atam səni bu evdən necə qovubsa, mən də səni bu evdən qovacağam. Cəhənnəm ol deyirəm. Başından böyük danışma. Al telefonu. Aylanda götür, keç otağına. Zeynep Havlicioğlu. Sənə deyirəm, keç otağına! Keç! Dur, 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 dur. Nə oldu ya? Gedi. Gördün, bunlar hamısı bunun oyunlardı. Başa düşürsən, nə oldu? Zəng də gəlmədi. Nə oldu? Hə? Hə? Sara xanım oyunlardı hamısı. Ha, Kamran, axmaq Kamran. Oturun, mən də bundan zəng gözləyirəm. Qaldı ye bu qız. Bir çörək almağa göndərmişəm. Allah bilir çənəsinin altını kimi salıb. Səhərdən bir ağız çörək yemədim. Bir telefona da bax da, bir bax da. Bəlkə biri yıxılıb ölüb. Əstağfurullah. Nə yaxşı çörək almağa getmişdin. Yaxşı ki, daha uzaq yerlərə göndərməmişəm səni. Nə çörək? Vay, oğluşum. Bacının boynu sınsın. Göndərmişəm çörək almağa. Allah bilir harda qalıb. Gəlib çıxmayıb. Sən qızın deyəsən çörəyi Zeynəb mənim ikildə almaq istəyir. Nə olub, nə məsələdir? Niyə axı mənə biabır eləyirsiniz? Nə olub? Düzəməli danış görüm, nə olub? Göyə bilmirsən. Sənin o yaratmaz kürəkənin Kamran əlində bıçağına hücum çəkib mənim Zeynəb mənim evinə. O qızın da onun yanında köməkçisi kimi dayanıb. Aa, ola bilməz. Yox, inana bilmirəm.
Qorxma mənim balam, heç nədən qorxma. Bax, ana yanındadır, bax görürsən. Qorxma, yaxşı mənim balam, qorxma. Bəlkə gedək burdan, mən burada qalmaq istəmirəm. Gedəcək, qoy nənə gəl. Kamran, yox, yox Kamran, uşaq var. Kamran, uşaq var, qalar. Elə mi, elə mi, uşaq var, Kamran, elə mi? Deyin edəcəsən, başqa kişilər deyəcəsən. Ayla, qorxma, ayla, qorxma. Nə? Nə Kamran, nə bıçaq? Ay bala, düzəməlli danışsana, nə olub? Ay ana, sənin Kamrandan başqa neçədən kürəkən var ki? Ədə, mən də gəlmişəm, görüm nə olub, nə məsələdir, səndən soruşum. Bu başı batmış, neynəmək istəyir? Mənim övladımın evinə od vurmaq istəyir, yoxsa qızımı dul qoymaq istəyir? Ay Allah, ay Allah, bu nədə başıma gəlir mənim? Ay Allah, mənim yazıq qızlarım. Hanı mənim subkamı ver. Ay oğul, bax gör, mənim çantam hardadır. Ver çantamı, çantamı ver. Görüm, nə oldu? Hara qoydum mən o çantanı, hara qoydum? Tapdın? Ver, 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 ver. Bırak! Necə səmən bu? Çirəməsin mən. Sakit ol. Ayıb olsun sənə. Sən əmi sənə, əmi, əmi. Uşaqa necə əlim qalxdı? Uşaqdır bu. Kamran bu, uşaqdır, uşaq. Sakit ol. Haramın olsun. Sənə verdiyim tərbiyə haramın olsun. Ya. Nə nömrə var, nə Fərhad var, heç nə yoxdur, hamısı bu oyunun. Bəs. Bunu qurmasıdır, başa düşkünə. Rədd ol burdan, bax budur, budur səni deyirəm. Sərə rədd ol burdan, yoxsa boğub öldürərəm sənə. Eşitdir. Vay, təmi deyəm. Bayla məsələsidir, mən başa düşürəm. Sən sakit, sakit olay bala. Görmürsən, görmürsən uşaq tir-tirəsir qorxudan, hə? Ayıb döyür, yazıqdır axı. Nə olur, nə baş verir, hə, nə olur? Niyə belə əsəbisən axı? Zeynəb xanı olar, apara da bunu evə, xayiş edirəm, apara da. Qayt əmi deyən, ailə məsələsidir, mən bilirəm neynirəm. Mən məsələt alan yaşım deyil. Və öz rədd olub xoşluğu ilə cəhənnəm olacaq, ya da mən onu öldürürəm, başa düşdün, öldürürəm onu. Öldürürəm. Yox, qızım, yox, öldürməyəsin. Gedək mənim balam, gedək. Görmürsən, uşaq qorxudan əsir. Yazıq da xoğum. Heç kəs sən onu öldürməyəcək. Sənin nə haqqın var mənim uşağımı əl qaldırmağa, hə Kamran? Nə haqqın var? Sən, o uşaq bir uşaq, əmi sən, əmi! Gəl. Nə qardaş, nə əmi? Nə danışırsan sən? Hansı qardaş, hansı ər? Boşandığın ər? Boşandığın ərə deyirsən? Səni hörmət eləməyən adamı deyirsən, hə? Necə adam sənə, yalan ki? Mən səni normal adam bilirdim, sən necə qəddar, necə zalim bir adamsan. Uşağa sən necə haqqın, nə haqqın var sən mənim uşağımı əl qaldırmaq, hə? Sən ona, sən ona nə normal əmi, nə də ki ərimə normal qardaş olmuşsan. Nə ər deyirsən sən? Nə danışırsan? Nə danışırsan, hə? Qardaşımı deyirsən? Hansı ki sən boşayan qardaşımı? Hansı ki sənə hörmət eləməyən qardaşımı? Hə? Hörmət eləməyib sənə, başa düşürsən? Bir qram belə hörmətin yoxdur. Cəhənnəm ol bu evdən deyirəm sənə. Axmağın bir axma. Necə insafsız sənə? Sən necə uşağa əl qaldıran hərəsən? Necə axı, necə? Axmağın bir axma. Az. Ay, elin kişilərinə qalmış. Ay, təmək. Əstağfurullah, atam yaşda kişidən də ayıbdır, day bağışlasın. Az sən deyilsən Zeynəblə bizim aramızı vuran. Allah bilir qulağına nələr doldurmuşsan, Zeynəb day əvvəlki Zeynəb deyil.
qabaqdan gəlmişli yeriyib, özünü təmizə çıxarma, bildin? Bəsdir, Firuze, bəsdir. Vilayətim, çəkil deyirəm sənə. Bura gəl, bura gəl, cəhənnəm ol. Cəhənnəm ol, mənim atalarımla. Sən çox nazınla oynadım, cəhənnəm ol deyirəm sənə. Çıx, çıx, rəddol, çıx, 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 rəddol, rəddol deyirəm sənə. Rəddol, cəhənnəm ol bu evdən. Kəbrəm, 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 kəbrəm. Kəbrəm, aç qapını, kəbrəm, aç qapını. Aç qapını, nə olar? Nə olar, qurban olun, nə olar, qurban olun, aç qapını, nə olar. Gələk tələmişəm, gələk tələmişəm, nə olar, şəhbə verir, Allah haqqa çıxım, gələşəm. Kəbrəm, aç qapını, kəbrəm, aç qapını, nə olar, kəbrəm, qurban olun, aç qapını, nə olar. Kəbrəm, kəbrəm. Uşağımı verin! Kamran, aç kapını! Kamran, ne olur? Kurban olur, ne olur? Vallahi şuna gelirim. Allah, aç o kapını, ne olur? Ne olur, uşağımı verin! Kamran! Bak kızım, Ayla, bak sen ağlıyorsan, sakit dayanmıyorsan, bak sen sakit dayansan ben gidip ananı götürüp gelirim. Eşti sen, sen sakit dayanmazsan ben de rahat olmam, mecbur olam senin yanında dayanmam, benim ağlı balım. Sen sakit dayan, ağlama ben gidip ananı getiririm ben. Nene, sana söz veririm, ağlamaram, bak sakitim, ne olur anamı yanıma götür, onlar anamı öldürecekler, ne olur. Yok kızım, sen, bak sana kurban olurum. Sən mənim ağıllı balımsın, sən mənim gözəl balımsın. Bax, sən ağladıqca mənə də pis olur axı, mənim də ürəyim ağrıyır. Hə? Sən mənə söz ver, ağlamayacaqsan, sakit dayanırsan, mən geyim gətirəm ananı, olar? Hə? Bax, mən də ağlamayacağım, gedib ananı gətirəcəm. Sən də söz ver, sakit burada oturacaqsan, heç yerə getməyəcəksin. Yaxşı. Yaxşı. Mən ağıllı balım. Oh, sənə qurban olsun, nənəsi. Oh. Sən otur burada sakit, bax, durma ya, heç yerə, yaxşı. Mən gedim ananı götürüb gəlirəm. Sakit dayan. Kəbrən, nə olar, qurbanı. Uşaqma benim, nə olar. Zeynəb qala, Zeynəb qala, Zeynəb qala, nə olar. Gel biraz da. Ay, deyəsən bu uşağın dedikləri doğru çıxır. Burada nəsə baş verir. Zeynəb xala. Zeynəb xala. Zeynəb xala. Ay kızım. Zeynəb xala. Kızım, ne olur kızım? Ne olur? Atodaşı. Atodaşı kızım, atodaşı. Evdə heç kəs yoxdur. İstəyirsən, mən səs eləyim. At, at bu daşı, at. Zeynəb qalın, Zeynəb qalın. Qapını açın, nə olur. Mən qızımı götürüb gedəcəm, Allah hamd olsun gedəcəm. Nə olar, qızımı verim, mən gedim. Açın, Allah. Zeynəb qala, Zeynəb qala, Zeynəb qala, Zeynəb qala. Kamran, Kamran, bir qulaq as. Bala, ayıbdə, girəm bəlkə qapını açıq. O yazığın dörəyi orada partdadır, qonum qonşu da eşidir, ayıbdır. Vilayət əmi. Bax, gör mən sənə nə deyirəm. Mən qızım Saradan pis bir şey görməmişəm, ay bala. Vilayət əmi, Elnarə də sən balandır da. Qulaq as. O küçüyə görə ata torpağından olmur, hə? Nə olar, aç qapını. Bu saat gəlb daşı sən təbəbə çırpıcama! Kamran! Vilayət əmi, Vilayət əmi, özün hər şeyi bilirsən, mən qabağıma saxlanacaq. Kamran! Kamran! Axmağın biri axmaq! Daşı sən təbəbə çırpıcam indi! Küçüyün biri küçük! Axmağın biri axmaq! Kamran! Kızım, halım yenə pisləşdi.
bir stəkan su verim, ha? Sən də ağsaqqal adamsan. Sən yerindir bura heç. Görürsən, söhbətin şirin yerdə heç su vaxtıdır. Bərək Allah. Sənə tərbiyə verənə əhsən. Sən neynirsən axı, ver mənə! Bu qədər zalim, bu qədər zalim necə ola bilərsən, hə? Sən axı hayvanın əmlisisən, əmlisin! Sakit ol! Haradadır mənim uşaq? Haradadır, sakit ol! Sakit ol! Bıraq! Hey! Qızdakı izə bax, hey! Qarın birbirinizi, yeyin ətinizi! Onlara bax, hey! Nə demisən uşağa yenə? Uşaqla uşaqlıq edirsən. İlin günün bu vaxtında özün də görürsən ki, universitetə hazırlaşır. Həyatımla deyirəm, bir müəllimənin xatiri nə yaman əziz olarmışam. O qızı deyirəm, nədir ona ne? Sarı. Biyabr edib bizi kənddə. Zeynəb arvad bir ona görə hamımızın üstündən xət çəkib. Elə bir bunun yaxını budur. Amma demir ki, biz ona həmi yaxınıq, həmi qonşuyuq, həmi qohumuq. Allah eləməmiş, sabah bir şey olsa, onun dadına bir biz çatasıyıq. Mən elə danışıram, ey. Danışmağımın nə mənası var ki? Ay oğul, nə olur bey? Bir danış görüm. Nə məsələdir? O nə səsdir? İtlər boğuşur. Eşdirsən, qoy qırsınlar bir-birlərini. İt kimi boğuşsunlar. Bundan da bətər olsunlar. Sən nəsə bizdən gizlədirsən. Təhcə mən yox, ey ana. Bütün kənd danışır. Yazıq Çamran adam içərisinə çıxa bilmir. Adama bir deməzlər ki, gedib qardaşının namusunu, qeyrətini çəkməkdənsə, gəlib bizə nə namusdan danışırsan. Ay oğul, mən nə sıçan pişik oyunu oynama. Də görüm nə məsələdir. Yoxsa Firuzə nə seyləyib, hə? Ay ana. Nə kəlləməyə Allah danışırsan? Firuzənin bura nə daxlı var?
Deyirəm, bax, o Zeynəb arvad bu qızı evində saxlasa, mən Elnarəni bir gündə evdə saxlamaram. Qovaram, rədd olub çıxıb gəlsin. Ay oğul, mənlə sıçan pişik oyunu oynama. De gördüm nə məsələdir. Bu dəqiqə. Bu dəqiqə. Buyur. İndi gör nə məsələdir. Səni yanasan qız. Səni yanasan. Gör haralarda nə hoqqalardan çıxır. Özünlə gətirdiyi tərbiyədir də. Bunun verdiyi dərs, şagirdlər necə olar? Allahdan yaxşı ki, Atənə dərs demir. Yoxsa mən bir dəqiqə də onu orada saxlamazdım. Bir dəqiqə də saxlamazdım. İndi gördüm qızım nəyə görə məndən incir. Bir söz demək mümkün yoxdur. Daha başa düşmür ki, mən onun böyük qardaşıyam. Məndən səminə də olmalıdır. Yəqin uşaqdır, qanmır. Neynə? Böyər, düzələrdir. Qələt eləyir o. Sən ona baş qoşma. Sən bütün günü çöldə bayırda olan adamsan. Sən yaxşı bilirsən, nə düzdür, nə səhvdir. Gözünü onların üstündən ayırma. Deyirsən, Saranı asırlar elə orada. Öl elə. Onu çoxdan, çoxdan buralardan rədd eləmək lazım idi. Bəlkə gedək qıraqdan tamaşa edəyək, hə? Yox, əyəna, tələsmə, tələsmə. Qoy biraz keçsin, mitilini bayra assınlar, sonra gedib bir yerdə baxarıq. Deyirəm, bizim o kişi də azaşın düzüdür də, hə? Adama deyərlər, sən ola nə inirsən? Deyirəm, ay oğul, yaxşı ki, sən onu oxşamadın. Amma Araz eynən atasıdır durub. Elə bir, bir almadılar, yarı bölüblər. Gəl, gedək. Gedək, baxaq. Əşi nə isə? Ondan sonra bilmirəm adam içində necə çıxacağım, heç xəbərim deyil. Nə olub, qardaşım? Nəsə problem var, səskül götürüb alay aləmi. Nə məsələdir, nə kömək eləyə bilərim? Küçədə qalmış bir yabr eləyib mən. Heç bilmirəm necə çıxacağım kəndi içində. Qardaşım, sən hansısa kiməsə görə cavan canı bu türmədə çürüdəcəksən? Düz deyirsən, ay Səməd. Min dəfə dedik, bax buna. Yenə də başa düşmək istəmir. Yazıqsan, ay bala, ailəni niyə dağıtmalsan axı? Fatma xala, mən bunun yaxşılığını istəyirəm. Məni qohumuq, qardaşıq. Qardaşım ola bilər. Ola bilər kimlərsə nəsə danışırlar, nəsə deyirlər sənin haqqında. Nə olan da ki, səbir elə. Tələsmək lazım deyil. Abi, biz təkcə sən yox, biz qohumuq, qonşuyuq.
Bizim ailemiz, adımız, sanımız var. Özün bilirsen de bu bizim için de problemdir. Bizim de müəyyən yerlerimize toxunur ama səbr eləmək lazımdır. Ola bilər sənə qeyrətsiz deyərlər, şərəfsiz deyərlər, namussuz deyərlər. Neyse de bildiğin, yani nelerse diyebilirler. Ama sen dözmelisin kardeşim, sabrelemelisin. Ailem var senin. Olmaz kardeşim, o şekil belki de kendin bütün hamının elinde gezer. Problem yoktu, problem yoktu. Gününde bir tane şekil çıkıyor. Ne olan da ki? Yine çıkar, bir defa belirleyen bir teliyer de kardeşim. Yok, çıkacak bir tane de. Bak, onda ben sana işte demerim. Ama indi kardeşim, benim katırma, elimi kana bulama, sabrele. Hayır yok, cebelsin. Ah, ah, bir ah, ah. Ay, can. Aç Kemal. Salam. Salam. Necəsiz? Mən yaxşıyam, çox sağ olun. Mən tələsirəm evə getməliyim. Bildim, bildim. Olar bir dəqiqə sizi. Bir iki sualım var. Buyurun. Uşağı necədir? Üzr istəyirəm mən. Getməliyəm dediğim kimi. Tələsirəm. Dəqiqə gözləyə bilərsiniz. Əlinizi çəkin. Siz məni düzgün anlamadınız. Yəni mənim fikrim pis deyil. Niyyətim pis deyil. Ümumiyyətlə mən pis adam deyil. Mən istədiyim budur ki... Yəni imkanım çatır bunu. Bir ev tutun, ala da bilər. Biz kimiz o evdə qala? Belə də ürəyiniz nə istəsə, qulluğunuzda nə olsun? Güzelim, bak, bak ana hiç ne olmuyor, bak, bak. Her şey yakışıdı hemen bulam. Anaya bak. Ayla! Ayla! Yakışı, bak ağlama, ağlama, ağlama. Ayla! Yani, hiç olmuyor ki. Ayla! Allah saklayıb ev uşağı. Pəncərənin şüşəsini sındırıb ama özünə hiç ne olmuyor. Vallahi Allah saklayıb. Çok şükür. Min şükür, ay Allah, çok şükür. Ayla, anaya bak. Ayla! Bak, yanımdayım, bak balam. Ayla, bak. Sarı. Meşk. Ayla. Sen necə adamsan, hə? Sen necə adamsan, sen necə insansan, sen necə uşağa əl qaldıra bildin, hə? Yaxşı, Aylanı qoy kənara. Başqa uşağa, sən başqa uşağa. Bəs birdən bir şey olsaydı, sənin vicdanın sızlamazdı. Sən ömür boyu necə yaşayardın, hə? Sən nə danışırsan, hə? Sən nə danışırsan? Sən kəndi içində mən biabır eləmirsən. Adam arasında çıxa bilmirəm. Başa düşürsən sən bu nə deməkdir? Hə? Sən oğuşaq sən qardaşımın balasındır, Kəmran. Oğuşaq sən qardaşımın balasındır. Biz hara gedək? Mənim gedəcək yerim olsaydı mən bura gələrdim, hə? Mən sənə bir dəfə dedim, sən başa düşmədin. Başa düşmədin. Yox, yox, bırax məni. Bırax məni. Bırax dedim sənə. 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 Ayla, mənim balam, canım, oy mənim quşum. Salam.
Salam Arazım. Necəsiz? Salam, sağ olun, yaxşı olun. Arazım, məktəbdə valideynlər somatiklərdən şikayətlənirlər. Bilirəm, mənim xəbərim var, bilirəm. Bu dəfə uşaqlar zəif yazıb. Bununla bağlı nə eləyə bilərim? Çox narazım var. Bilmirəm, mən indi yoluna qoyacağım, hələ bir sonra danışarım. Ne olur, nəsə bir kez. Allah and olsun, kimsə buna yaxınlaşsa, kimsə buna yaxınlaşsa, yaşına başına baxmaram, öldürürəm öyle. Bircə sən qalmışdın, hə? Bircə sən qalmışdın, nəsinin adını batırsan. Sən qarışma, düdük! Gücün ancaq qadınlara çatır, hə? Neyirsən? Dəli olmuşsan? Ailə məsələsini özləri bilərlər. Nə ailə məsələsi? İstəyirsən ki, qadın ölsün, hə? Şey, mənim qardaşımı vursana! Kızım, Ayla, hiç ne olmuşsun?
Ha? Ayla. Hana geldi mənim balam, hana geldi, qorxma, yaxşı, heç nə qorxma. Ayla. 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 Ayla, qızım, eşidirsən məni? Ayla. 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 Sara. Burada niye oturmuşsun? Gel otur otur, gitsin aşağı. Ne olacak? Bak, bir de ne yapacak? Ayla. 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 Nenen babası, nenen eşidirsən. Ayla. Kızım. Görsün. Kızım. Ayla. Dur ayağa, dur dur. Dur dur dur, kes. Tez ol, tez ol. Götür şu an. Ayla. Ayla. Geç, geç o tarafa. Geç. Ya da batacak ya ayağımıza. Yavaştın. Oğlan vurdu xalqın şahını bədbəxt elədi. Gəlinin də aləmi vurdu bir-birinə. Maşallah, fəxr olmalı ailədir. Müəllim adamsan, bütün kəndin sənə hörməti var. Hər sözünü hamı diqqətlə qulaq asır. Bəs bunların öhdəsindən gələ bilmirsən sən? Mən araya girib sakitləşdirməsəydim, polis gəlib birinci Kamranı tutub aparacaqdı içəri. Onda gəlini də mən qovacaqdım. Davud, nə oldu? Məmnun oldun, rahatladın, sakitləşdin. Davud kimdir? Mənə gəlsin o sözləri desin, hə? Belə baxanda sözləri düz deyir. Sözlərində heç bir söz yoxdur. Amma o sözlər mənə niyə deyilməlidir, niyə? De. Ay, yenə. Allah şeytanı lənət eləsin. Bir işdə olub da, yetiazıq uşaqlardan nəyisiniz? Mən səninlə danışmıram, Kamranla danışıram. Sonra səninlə danışaram. Zeynəb xala, sən hər dəfə elə danışırsan ki, elə bil bütün bu hadisələri Sara yox, biz törətmişik. Əvvəl ged o tərbiyəsiz gəlininlə danış, ondan sonra biz cavab verərik sənə. Onun burada qalmasını səndən başqa heç kim istəmir. Vay, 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 vay. Bəlkə gəlib səndən məsləhət almalıydım. Evdə kiminsə qalmağın icazəsi səndən istəməliydim. Bəlkə mən bilmirəm, xəbərim yoxdur. De də, bilim də, ay xanım, de, gəlib səndən icazə alım, de də. Ay Zeynəb, böyümüşsən. Amma belə də danışma da. Bu uşaqların nə günahı var ki? Bu evdə bunların da payı var da. Bunlar nə edirlər ki? Susurlar, sakit dururlar. Amma sən nə edirsən? Gedib küçədə qalmışın birisini gətirib salmışsan evinə. Əziz xələf, əziz xələf, baxırsan ona. Bunların səsi çıxır, yox. Vay, vay. Elə hamı bulsun, dərdi ev dərdi. Aa, mən ölsəm, hamınız bak bu ev üstündə bir-biriniz öldürərsiniz, öldürərsiniz. Ay, bədbaxtlar, ay, yazıqlar, yazıq insanlar sizi. Bir dəfə gəlib qapını döyüb mənlə maraqlanmışsınız. Hə? Elə ev, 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 ev! Heç birimizə ev yoxdur. O qız hər şeyə layiqdir. Elə birisi mən heç də bilmirəm. Heç nəyi bir-birindən ayıra bilmirəm. Sizi Saradan da yaxşı tanıyıram. Ona görə durun, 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 çıxın, gedin. Bugün mənə elədikləriniz, cəmaata elədikləriniz bəsdir. Cəmaata cavab verəsin. Durun! Bu nə məsələdir? Kamran Arazı niyə vurub? Telefonda dediyim kimi. Bu Kamran qardaşı arvadını döyürdü. Gəlsən qeyrət üstündə idi, nə idi mən bilmirəm. Döyürdü birdən-birə Araz Superman kimi. Ata, ayata mən danışdım, gedirdiniz. Lap yaxşı, onda keç içəri. Gedin. Yavuş. Ged, ay günlər, ged. Sağ ol. Hə, nəsə bu qeyrət məsələsi idi, nə idi, mən bilmədim. Üzüb. Birdən Superman kimi Araz düşdü ortalığa. Elə nə olsa onda da oldu. Mən onu soruşmuram. Saranı soruşuram. Nə məsələdir? Neynəmcək? Biri sən ata. Çox əxlaqsız, şərəfsiz qadın. Bu kəndə gələndən düz bir həftədir başımızdan iş əksik oldu. Mən başa düşə bilmirəm, bu Zeynəb niyə buna tərəf çıxır, niyə bunu qoruyur, görmür?
bunun ne tər adam olduğunu bu başa düşmür, görmür bəyə. Belə adam, belə qadın, atam bu kənddə yaşaya bilməz. Mən də sözümü demişəm ha. Nəinki bu kənddə? Dərs deyir, bax, dərs deyir. Balaca-balaca uşaqlara dərs deyir bu qadın. Belə əxlaqsız qadının əlindən çıxan uşaqlar bizim necə gələcəyimiz olacaq?